toxundan A nöqtəsi hesablama başlanğıcından 23 vahid məsafədə yerləşir. X-in mümkün qiymətlərinin cəmini tapın. Burada 2 hal mümkündür. Ola bilər ki, A nöqtəsi e, yəni sıfırdan hesablama başlanğıcından solda yerləşsin. Bunu birinci hal götürək. Ola bilər ki, A nöqtəsi hesablama başlanğıcından daha sağda yerləşsin. Yəni bu da ikinci hal kimi baxaq. 1-ci halda A nöqtəsinin koordinatı -23 olacaqdır. Çünki 23 vahid məsafədə 0-dan tərəfə -23 nöqtəsindən düşür. 0-dan sağda 23 vahid məsafə isə elə 23 nöqtəsindən düşür. Deməli A -23-dürsə 3x + 7 = -23. Buradan 3x-i tapaq. -23 - 7. 3x = mənfi 30 və x bərabərdir -10 alarıq. 1-ci koordinatımız belə oldu. 2-ci koordinata baxaq. A-nın 23 bərabər olduğu. Yəni A koordinat nöqtəsinin koordinatı 23 olarsa, 3x + 7 = 23. 3x = 23 - 7. Ə, 3x = 23-7=16. x = 3/16, yəni 5 tam 3/1 yaza bilərik. Və bizdən istədiyim e, bu iki koordinatların cəmini tapın. E, deməli, ilk koordinatımız -10 idi, üzərinə gəlsək 5 tam 1/3-ü. E, əlbəttə ki, mənfi daha böyükdür moldunca e, ədədimiz bərabərdir 10 - 5 tam 1/3 =- ə bu tam hissə var, kəsr hissə olmadığı üçün 10 tamdan 1 vahid alaraq onun kəsr hissəsini 3/3 şəklində yazaq. çıxılsın 5 tam 1/3 = -4 tam 2/3. Bu bizim cavabımız -4 tam 2/3. Hə ifadəyə baxaq. Mənfi -4 tam 2/3